Üzüm axtarsan məni gəl, axtar öz içimdə. Mənim kimi olduğumu daxilində öyrənərsən. Mənimmi gizlənmişəm bu geyimdə, keçimdə, elimdəki bu libas mənimdirmi, görəsən. İçimdə bir gecənin sükutunu gəzdirib, səssizliyə gömücəm mən özümü beləcə. Sözüm ünvan axtarır, ünvanını itirib, səfil kimi küçədə itir sözüm. Hər gecə bil, mənim öz içimdə gəzdirdiyim başqa mən, sənin gözlərində bir başqa mən görürəm. Mənim içimdəki mən gözlərindəki mənindən fərqləndiyindən ötürü utanıram, ölürəm. Mən özüm də bilmirəm kiməm, nəyəm, nəçiyəm. Bu ziddiyyət içində axı kim tapar məni? Birinin gözündə şah, birinin dilənçiyəm. Hər insanın gözündə bir nümunəm var mənim. Tərifləmə, əzizim. Mənə sözün düzündə insanların sayı da çoxalmayım beləcə. Bir başqa mən görməyim, hər insanın gözündə bu çoxluğun içində yox olmayım beləcə. Əgər bu mənəmsə bəs, onlar şimdi görəsən. Mən varammı görəsən, heç yoxmuşam sən demə. Özüm ola bilmədim, dəyişə bilmədim mən. Diləyimsə dünyanı dəyişmək idi, amma özüm ola bilmədim, dəyişə bilmədim mən. Diləyimsə dünyanı dəyişmək idi, amma mənim özümdən bir zilli bas ayırır. Bu libassa əzəldən əynimə biçilməyib, soyunmaq istəyirəm, bu libası alınmır. Bir libaslıq mərifət inqilabı köklənib.